на свамия. Близким всем друзьям знакомым я любовь дарю. От души все эти песни я для вас пою. От души все эти песни я для вас пою. Друзья, давайте выпьем за себя. За дружбу нашу водочки нальем. Кайфуйте, ешьте, пейте до вина. На этом свете один раз чего. Я поднимаю за своих друзей. За богатых и за бедных, за простых людей. Мы желаем всем здоровья и счастливых дней. Мы желаем всем здоровья и счастливых дней. Друзья, давайте выпьем за себя. За дружбу наши водочки нальем. Кайфуйте, ешьте, пейте до вина. На этом свете один раз. Выпьем за себя, за дружбу нашим водочки нальем. Кайфуйте, ешьте, пейте до вина. На этом свете один раз живем. На этом свете один раз живем. Xəzəsi və yeni İncə Səhəri izləyən tamaşaçılar, gününüz uğurlu olsun, xoş olsun və bu günlərdə sizin evinizdə gözəl qonaqlarla təşrif buyurmuşuq. Masaya yaxın əyləşin, ekrana yaxın əyləşin. Bəli, bizə baxın, buyur dadaş. Sabahınız xeyirli olsun, dəyərli İncə Səhər izləyicilərinə, hər birinə xoş istirahat arzu edirik. Bəli, bəli. Gününüz xoş keçsin, uğurlu keçsin. Buyur, Arslan qardaşım, dadaşım. Gözünüz Xəzərdə olsun, dadaşın qeyd etdiyi kimi. Günümüz uğurlu olsun. Lütfi ananı salamlayırıq. Ananı salamlayırıq. Allah can sağlığı versin. Yaxınlaşaq anamızın yanına. Xoş olsun. Gününüz uğurlu olsun. Tamaşaçılarımızın da sabahı xeyirli olsun. Günləri uğurlu olsun. Canları sağlam olsun. Qışda sevdim səni. Ən çox bu qışda sevdim. O qız, ən çox bu qışda sevdim səni. Hanı axı, bu qız hanı axı? Gəlir, gəlir. Gəlir, elə qışda əli dolu gəlir. Ay, maşallah, o həmişə əli dolu olub da, o belli. Bəli. Mən həmişə əli dolu olmuşam. Bəli, əli dolu, sinəsi dolu. Çox rica edirəm. O mahnını verin də oradan, nə olar. Yavaş-yavaş sevdim səni. Bu qışda, hə? Ən çox bu qışda sevdim səni. Ən çox bu qışda sevdim səni. Xaş eləm, o mahnını verin də. Adətən o deyir ki, qış fəslini sevmirəm, amma qış fəslini çox sevir. Sevir. İndi gələndə görəcəksiniz. Özüm çıxacam qabağına. Mahnıya xod verin, çox xaş edirəm. Əlindən subya. Bəh, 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 bəh. Mən bunu istəmirəm. Mən səni istəyirəm. Bəli. Ay Allah.
bak, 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 bak. Ay maşallah. Bak. Gözelliğe, bəli. Necə sevməyəsən? Erdoğan gəlib ha, Müsalif ha. Maşallah, maşallah. Gözəl. Vay, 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 vay. Ayy, sən nədir? Bu sən nədir? Gözə kömək eləmədin. Göstərdin onu, amma demədin. Tutdum, götürmədin də bunun nəfsindən. Oy, oy, Allah qoru bizi. Eləmə, eləmə, mənliyim. Bolluq, bəli. Amma deyirlər ki, yaxşılığı olur da ondan. Ay, Arzu, kömək elə. Sabahınız xeyir olsun, xoş gördük hər birinizi. Necəsiz? Nə var, nə yox, gözəl gününüz olsun. Allah, hər şey qəşəndir, hər şey gözəl. Çox xoş gördük hər birinizi. Xəzər ailəsindən böyük sevgi ilə salamlayırıq sizi və bizə böyük sevgi ilə baxan tamaşaçımız günün uğurlu olsun. Biz gözəl əhval ruhiyyədək, yenə hər zaman olduğu kimi çalışın ki, siz də bizim əhval ruhiyyədən bir çıqqan da olsa pay alasınız. Bəli, bəli, gününüz, gününüz uğurlu olsun. Yaxşısan, yox. Hə, mən Xonçalı gəlmişəm. Bax, bu ifanı, yox, əvvəlcə qoy bu ifanı biraz əks edim, sonra verir. Aynur, verir. Hələ bu cür sevməmiş ömrüm boyu heç kimsəni səni sevdim. Hələ bu cür sevməmişdim, ömrüm boyu heç kimsəni Səni sevdim, qarışdım, yamaqdaran quş kimi Yamaqdaran quş kimi, yamaqdaran quş kimi Mən o yavaş-yavaş sevdim səni. Dadaş, bu yerini dadaş oxuyur. Bu yerini dadaş oxuyur. Mən bilirəm. O birazdan gələcək, amma bu yaxınlarda özü gələcək inşallah. Bəli, özü bizə gələcək. Çox dəyərli, gözəl Xumar xanımımızı salamlayıram. Səhnəmizin Xumarı, hər kəsin sevimlisi. Həqiqətən də sevgi, eşq saçan bir xanımdır Xumar xanım və bu səhərdə görürsünüz də o qədər ürəyimizə yatıb ki, bu mahnı artıq hər səhər belə yavaş-yavaş salamlayırıq. Sevgi yavaşlamışıq, yavaş-yavaş salamlayırıq. Ay, mən nə gətirmişəm? Xıdır xonçam var, xıdırınız mübarək olsun. Xıdır bayramımız, xıdır günümüz, dünəndən başlayıb qeyd olunmağa. Xıdırı bilənlər bilir, bilməyənlərə bir kiçicik məlumat verəcəm ki, Xıdır bayramı Azərbaycanın hər yerində qeyd olunurdu qədim dövrlərdə. Amma ən çox indi rayonlarımızda, bəzi kəndlərdə qalıb bu adət-ənənə. Belə deyək də, daha çox Naxçıvan bölgəsində, Lənkəran bölgəsində hazırlanır Xıdır. Bax, bu taxıllı bitkilərdən, toxumlardan hazırlanır. Qoz, fındıq, badam, ləpələr, hər şey... Enerji verən, bax, bu məhsullar yığılır bir yerə, qovrulur, buğdamız qovrulur, çörək otu, çərəzlər, hamısı bir-birinə qatılır və Xıdır hazırlanır. Adı niyə Xıdır bayramıdır? Xıdır İlyas, Xıdır Nəbi kimi də tarixə düşüb zamanında. Yaşlı nəsil nümayəndələri bunu daha gözəl bilir. Mən istədim ki, bizdən bir xeyirli tərəfi olsun, bir savab iş görək, gəncləri məlumatlandıraq. Çünki... Qədim dövrlərdə qışdan çıxma var idi, deyirdilər ki, bir qışı atlataq, qışı çıxaq. Yəni, indi baxsaz ağaclara artıq yavaş-yavaş başlayıb, hələ yarpaq açmayıb, amma tumurcuq başlayıb çıxmağa. Bu o deməkdir ki, iki çilə arasındakı yaz gəlişi, yəni böyük çilə ilə iki çilənin arasındakı fevral ayının İlk 10 günlüyü Xıdır günü hesab olunur və bu da ayın 9-u, 10-u ərəfəsinə düşür ki, dünəndən artıq bəzi rayonlarda başlanılıb Xıdır. Özəlliklə bunu toparlanır bir neçə ailə, bir yerdə qovururlar, analar, nənələr, sac qoyurlar və belə qovururlar. Ona görə də hər kəs, hər uşaq bu paydan yeyir və necə Novruzda qapılara papaq atırdılar, Xıdır bayramında da gedib qapı-qapı Xıdır payımızı verin deyirlər. Bax, o Xıdır payı budur ki, mən də bu
sizə pay gətirmişəm. Amma mən də xıdır payımı hazırlayan çox dəyərli illərimin rəfiqəsi, belə sınanılmış, sınaqlardan çıxmış, mən çox əzizim, çox dəyərlim. Vəfa hazırlayıb, Vəfa İbrahimova. Vəfam, səni salamlayıram, öpürəm, əllərinə sağlıq, Allah sənə can sağlığı versin. İki övladının, qız balanın xeyir şəri görsün, onlara xıdır xonçası gəlsin. İnşallah. Bu arada nişanlı qızlara xıdır xonçası gəlirdi, bax belə hazırlanırdı, xonçalar gəlirdi. Eyni zamanda bu günlərdə qarpız, yaydan saxlama, yəni o payıza gedən dövrlər saxlama. Çilədə kəsirdilər. Çilə qarpızı deyirlər, onu da aparırdılar nişanlı qızlara. Ürəyin doludur. Durcunlar göyərdir, elimizə bahar gəlir, qəlbi cana kövrəlir. Gülüm oradan almışam Tumurcuklar göğerir Elimize bahar gelir Kalbi canla kömrelir Gülüm oradan almışam Gözün arınların Erdi dağılların O masum bakışların Gülüm oradan almışam Gözün arınların Erdi dağılların O masum bakışların Gülüm oradan almışam yar Ay Nə qəşək başladı bu gününüz, maşallah, maşallah, maşallah. Kim gözləyməsin? Hə, bizə gözləyməsin, tez-tez gözləyir bizə, o da özünü göstərir, mən də xəstələrəm tez-tez. Dəmirə vurdum, ayın. Taxtığın dəmir, yenə taxtayamdan. Nə olar yadıma salın, dəmir taxta alın mən buna, bir ət taxta salın gətirin mənə, cahidə verəcəm. Ət taxtası qoyun, bura heç olmasa o taxtaya vurdum. Hə, günümüz gözəl başlasın və görürsünüz, bax. Çox gözəl payımız var. Mama, bunu birazdan qatışdırarsan, hamı uşaqlarımız burdan pay yesinlər. Xıdırdan hamı yesin gərək. Deyək ki, onda sağlam, cümrah çıxırsan. Qonaq stoluna da qoyaq. Gəl onda sən bunu burada düzəlt. Hamı sağlam olsun, cümrah olsun. Yazımız xeyirli, uğurlu, ruzlu, bərəkətli gəlsin. İnşallah bunu edirdilər ki, oradan da o ruzu bərəkəti çağırış simbolunda, yəni timsalında hazırlayırdılar. Çox ləzzətlidir bu arada. Cahid, o dadım duzum elədin, necə idi? Çox ləzzətlidir. Uşaqlara da payladım, çox dadlıdır, həqiqətən. İnşallah hamı payın götürər oradan. Və az qalıb, fevral ayı gələndə, mən elə bilirəm ki, elə gün gəldi, bitdi, getdi. Bir də başlayırıq ki, artıq biz çərşənbələri qeyd edirik. Yəni, birazdan doğrudan da artıq çərşənbələrimiz başlayacaq və 4 çərşənbəli səbirsizliklə gözləyirsən, çünki əhval ruhiyyə mütləq ki, dəyişir. Nə qədər keyfin olmasa belə o çərşənbələrimizin abhavası, o gözəlliyi, özəl hazırlanmağımız təsir eləyir ki, fevral ayında elə belə keçiririk gedir, bir də görürük ki, yaz gəlir. Amma Xıdır bayramı mənim üçün niyə bu qədər özəldir? Mən istəyirəm ki, onu da bir balaca məlumat verim deyim. Çox-çox üzr istəyirəm böyüklərimizdən. Bizi izləyən hər kəs bilir. Ayın 10-u mənim diləyimin dünyaya gələn günüdür. Mənim qızım Allah bütün balaları qorusun. Və mən onda o analıq müddətinə hazırlananda məhz bugün, yəni ayın 9-u Vəfa yenə də məni hazırlayırdı. Saçım başıma hazırlayırdı ki, ana olmağa gedəcəm xəstəxana və onda xıdır hazırlamışdı. Dedi ki, gör necə ruzulu, bərəkətli uşaqdır. Ayağı ilə ruzu gətirir. Məhz xıdır günündə dünyaya gəlib. Və onda da xıdırı yeyib getmişdim. Ona görə o gündən bu günə mənim üçün daha önəmdir. Artıq 12 ildir ki, mən o günü qeyd edirəm xıdır bayramı. Ondan öncə bilmirdim. Məlumatım yox idi. Amma bir ruzu bərəkətdir doğrudan da. Ümumiyyətlə deyirlər övladlarımız. Çünki qoy dünyaya gəlsin, hər uşağın öz ruzusu var. Ayağında öz bərəkəti var. Doğrudan da bu belədir. Allah qorusun bütün balaları, övladları və biz bu günün çox dəyərli qonaqları ilə başlayacaq. Bu şən Əhval ruhiyyəli, gözəl proqramımızı əminəm ki, ekran qarşısında diqqətlə gözləyirsiniz. Anonslarımızı bilənlər bilir, xəbərdardırlar ki, bugün bizdə kimlər var. Proqramımıza gəlib, amma deyirlər ki, bir balaca nasazdır. Olsun, biz onun keyfini düzəldərik. Yaxşı olar hər şey. Ən əsası odur ki, canımız sağlam olsun, ürəyimiz gözəl olsun. Şəbnəm Qəhrəmanova gəlir bizə. Şəbis xoş gəlir, səfa gətirir.
Teşekkür ederim. Şebnem hoş geldin. Hoş gördük. Sefa getirdi. Öpürəm, ananızın əllərindən də öpürəm. Sabahınız xeyir olsun, Səlih xanım. Hər kəsi salamlayıram. Hər kəsə xoş, gözəl sabah arzu edirəm. İnşallah, inşallah. Sizlərlə açdımsa səhərimi. Özün nəsə narahat hissedirsən. Mən bugün iki gündür çox... Çay, zoğal. Bura gəldimsə çay içəcəm. Mamanın əllərindən qəşək-qəşək təamlardan dadacam. İnşallah ki, yaxşı olacam. İnşallah, biraz hamı özünü qorusun, çox soyuq... Belədir bu aralar, mən özüm də o vəziyyətdəm. Buyur, əyləş. Ona görə deyirəm ki, biz də onu... Belə keçiririk üstündən göz nəzərə. Deyirik, bizə gözləyin. Belə çıxacağı belə çıxsın. Valla, çıxacağımız belə çıxsın. Amma son zamanlar məcburuq işimizdir. Yəni, yata bilmirik, evdə davamlı müalicə alıb tam canımızdan çıxara bilmirik onu. Amma bizim istəyirəm buradan salamlayayım. Çünki hər gün bizə baxır. Koordinatorlarımızdan Elmar. Elmar da çox xəstədir. Neçə gündür? Artıq 2-3 gündür ki, müalicələr, sistemlər, dərmanlar. Allah şəfa versin. Abi, sənə can sağlığı arzulayırıq. Tez sağal və yanımıza dön. Doğrudan da çıxmır canımızdan. Yatdıqca yatır insan. Amma gəzəndə də çıxmır canımızdan. Gəzirsən, soyuq tutur yenə. Hərəkətdə olasan. Mən belə atlatmağı sevirəm. Ona görə mən də əslində elə sevirəm. Yatdıqca mən dayıda pasivləşirəm. Gözlərim qazayları da yatıram. O bilirsən nədir? Canımızdakı yorğunluq başlayır onda cümuşa gəlməyə ki, yat, yat. Ay, nə var, nə yox. İşdə, gedişatda. Çox sağ olun. Neçə vaxtı sizin verilişinizə gəlmirdim. Görürəm, maşallah, Xəzəri gəzirsən, bizə gəlib çıxmamışsan hələ. Mahoya təşəkkür edirəm dəvəti üçün. Bütün heyətə təşəkkür edirəm əslində. Xəzər televiziyasının bütün verilişlərində canla başla qarşılayırlar qonaqlarını. Yeni mahnı ilə gəlmişəm. İnşallah ki, ağlamalıdır, amma yenə də yaxşı mahnıdır. Olsun, olsun. Biz səni lirikalarınla bir başqa çox sevirik. Və növbəti çox dəyərli qonağım gələcək. Mən ona hörmətim bir başqadır. Həqiqətən musiqilərini, nəğmələrini sevirəm. Musiqiyə yanaşmasını sevirəm. Özü də bilir. Təzə mahnısı çıxan kimi yazıram ki, artıq izləyirəm, artıq dinləyirəm. Və çevrilir o mənim günlük izlədiyim mahnıları. Mənim üçün söz çox önəmlidir. Sözün kəsəri, əhəmiyyəti, deyilişi, çatdırılması çox-çox vacibdir. Söz aşiqiyəm. Ona görə də onun yazdıqlarında sözlə musiqi o qədər bir-birini tamamlayır ki, o qədər gözəl vəhdət daşıyır ki, və onu da belə özünə məxsus çatdırır deyə. Axı, qanımızda, canımızda var. Belə deyək də, cənubuda, şümalıda, qərbidə, şərqidə hər yeri doğmadır Azərbaycanın. Bir də axı, bizim o Təbriz yaramız var, o tərəhimiz var ki, o ləhcə, o şivə bizə çox şirindir, çox əzizdir. Elə ona görə də bugün dəvət etdik ki, bir də bizdən eşidəsiz onun səsini. Afşin Azəri gəlir, bizə xoş gəlir. Sevgi, bir ömürlük biten sevgi. Hayalimden giden sevgi, bir ömürlük biten sevgi. Her gün son bölüm olsa da sensizlik, ölüm olsa da her halda seni sevmeye değer. Her gün son bölüm olsa da sensizlik, ölüm olsa da her halda seni sevmeye değer. Değişmiştin.
sən eşkim, mənə hər gün ölən eşkim, de yolundan dönən eşkim, sənə neylədilər. Məni boş ver özündəndir, yüreğindən sözündəndir, niyə düşdüm gözündəndir, sənə neylədilər. Ay yürəkdən sevən eşkim, mənə hər gün ölən eşkim, de yolundan dönən eşkim, sənə neylədilər. Səfa gətirdiniz bizə. Necəsiz? Çox sağ olun. Mən sizə salam deyirəm. Hər bir yerdən sizin bu gözəl və baxımlı efirizə baxırlar. Hamısına qucaq dolu salamlar, eşq olsun. Salamlarınızı böyük sevgi ilə qəbul edirik. Əleykümə salam deyirik. İzləyən hər kəsə gətirdiyiniz salamlara sevgi ilə qarşılıq veririk. Çox sağ olun. Mən gətirdiyim salam təkcə özümü salamım deyil də, bilərsiniz. Bilirəm. Otayda yaşayan 40 milyon Azərbaycanlı. Otaylı, butaylı Azərbaycanımız. Xüsusilə Təbriz cəmaatın salamı qucaq dolu hamıya. Çox, çox. Təşəkkür edirik. Var olun, var olun. Və bilirsiniz nə olub? Ay Afşin bəy, ay Şəbnəm, bilsən nə olub? Mən mamadan soruşmamışam ki, bugün nə pişirəcək. Aha, qarışıb. Mən artıq başlamışam. Gedirəm. Qonaqlara. Baxıram una, baxıram, nə bilim, burada görəm yumurta falan deyirəm ki, öz-özümə bayaqdan nə fikirləşirəm, səsimi çıxartmıram, Cahid, kömək elə. Deyirəm ki, dünən şirini günümüz idi axı, burada rəqs eləyəliyik, özümlə fikirləşirəm ki, şirini biz dünən elədik, yəqin mama bugün də şirini eləyəcək, niyə mənim xəbərim yoxdur? Nə əcəbsə, mənim bugün mətbəxtdən xəbərim yoxdur, amma birdən yadıma düşdü ki, biz danışırdıq axı, bugün ləzzətli sponsorumuz Hicazdan çox gözəl tamlar hazırlayacaq sizə. Nə inəcək o mama desin? Səhər qəlyan altısı hazırlayacaq qızım. Bax, Hicazın bu kalbasasıdır. Deməli, hamısından istifadə edə bilərik. Bütün növ kalbasalarından istifadə edə bilərik. Ağız dadına uyğun. Kim hansını sevirsə? Bəli, ağız dadına uyğun. Deməli, mən nə inədim? Fikirləşdim ki, bunu hazırlayaq. Həm səhər qəlyan altı kimi uşaqlar yesinlər, böyüklər. Çox ləzzətli olur. İndi siz də əgər istəyirsinizsə, baxın, izləyin, ürəyinizcə olsa pişirərsiniz. Biz nəyə qatacaq? Deməli, nəyə nədim? Mən 3 yumurta, bəli, artıq onu qatmışam. 3 yumurta, stakan yarım qatıq. Blinçik tərzində bir xəmir olub. Bir qaşıq, yox, hələ xəmir deyil. Hələ olmuyor. Bir qaşıq duru yağ, bir də duz əlavə eləmişəm. İndi ona... Bir də deyək, qarışdı, mən söhbət elədim, ola bilər, tutmadı xanımlarımız. Deməli, 3 yumurta... Bir stakan yarım qatıq, bir qaşıq duru yağ, bir yarım çay qaşığı da duz əlavə edib, bax, bunu bu cür qarışdırdım. İstəsəz yumurtanı qatıq ilə bir yerdə mikserlə də çala bilərsiniz. Amma sonrasını qaşıqla eləyəcəksiniz. Deməli, üstünə, bax, burada sürtkəcdən keçirilmiş holland pendiri var. Buna əlavə eləyəcəm. Burada biraz petruşka şüyüd, cəfəri şüyüd, göyərtimiz var. Ondan əlavə eləyəcəm. Sonra... Bu kalbasanı xırda, indi baxarsınız, kubik-kubik doğramaq da olar və yaxud çorkadan da keçirtmək olar. Ondan da 100 qram, 150 qram əlavə eləyəcəyəm. Sonra 3-4, indi getdikcə 4,5 stakanda un əlavə eləyəcəyəm. Bir 15 dəqiqə, bir dənə də qabartma tozu. 15 dəqiqə gözləmədən sonra tabaya yağ töküb qoyacaq ocağın üstünə. Həmən o xəmiri yuğuranda da xəmir yumuşaq piraşki xəmiri kimi alınacaq. Yəni, o qədər un tökün ki, xəmir elə alınsın. Sonra onu kiçik-kiçik kəsib, həmən yağın içində qızardacaq. Çox gözəl olur, dadlı olur. İndi baxarsınız, hazır olanı. Nə bilim, valla. Deyirəm ki, hoqqa veriyon, ha, sabahların sultanı. Belə... Qardırsan sən, nələr hazırlayırsan, xanikələr yaradır. Nə bilim, anamı kəşf eləyirəm. İş dəyişikdir də.
diş dəyişiyidi. Doğrudan mama da müasirləşib, ha, nəbzi tutmağa çalışır. Görürsən. Əvvəl zaten anamın çox fərqli əli var, fərqli mətbəx tərzi var. Amma buna baxmayaraq yeniliklər görürəm. Bunu belə eləyəcəyəm, onu belə eləyəcəyəm, amma mən də ondan yeməyəcəyəm. Çünki mən pərizdəyəm. Yemə, indi bax da yemə. Yeməyə bilmirəm ki, aləm dəyir bir-birinə. Çox var burada, hamı baxacaq dadına. Yo, yo, yo. Bəli. Belə oldu, hə? Yaxşı, deyər səni, buradan ötürür sənə. Tez dadına bax, görüm, duzu yaxşıdır. Heç ağrarım deyəcəm, qızımı baxa. Onda deyəcəm ki, duzu qızımı. Azdır, biraz da çox var, azdan duzunu qoy. Yox, yeməmək olmur. Çünki burada o qədər gözəl ətri çıxır yeməyimizdə də olsaq. Şəbnəm də xəstədir mama. Yox, yeyəcəm mən. Fərq yoxdur. Nə qədər pəhrizdə də olsaq, anamızın bişirdiyi yeməkləri ana əlindən çıxan yeməklər bir başqadır, bir başqa ləzzət. Cahid imkan versə, ümumiyyətlə bizə yemək qalar. Yəni, On hayı küyü var ya, ay Şəbnəm. Vallahi doğrudan hayı küyü var. Həmişə deyirsiniz. Həmişə deyirsiniz, ay yeməyəcəm, pəhrizdəyim. Amma inanın ki, o yeməyin axırı var, artıq pişir qutarır. Bir də görəm, Salih xan, bak, çəkib özünə belə. Gizdin, gizdin yer. Ana ürəyi dağ çiçəyi, mən payımı saxlayıram. Odur da, odur, odur. Dadaş, nəsə demək istəyirsən, mikrofon almışsan, ürəylənmişsən, ama danışa bilmirsən. Cahid nəsə demək istəyirdi. Dadaş da deyir ki, həqiqətən də əbul olur. Cahid nəsə demək istəyirdi, siz fikir vermirdiniz. Ona görə dedim ki, zəhmət olmasa qulaq asan. Hə, mənə çağırırdı, nə gözəl. Salam gətirməmsən, ay dadaş. Dadaş salam deyir. Dadaşın xəritədən salamı var. Əslində salamlar çoxdur. Onları bir gün hamısını bilir. Salam sənə dadaş baxır. Sən siyahı tut, yaxşı gələn dəvədə siyahı ilə gəl. Artıq istəyirəm, siyahı tutam. Çünki biz davam edirik, bugün bir qonağımız da var. O qonağımızı da birazdan dəvət eləyəcəm. O hazırlıqdadır. Hazırlıqdadır, özəl gəlir. Ona görə hazırlaşır. Həm ürək doludur, həm sözü doludur. Həm də musiqidən boldu. Bir də daha başına gəlməyən qalmadı bu günlərdə. Zaten bir haqqında çox danışılan xanımlardandır. Özü də maşallah, maşallah od alov parçasıdır. Dayanmır ki, bu dilini dinç qoymur ki. Amma iki gün öncə... Ay, çox doğrudan. O qədər belə, türklərin sözü, mənim çox sevdiyim söz, bunu həmişə işlədirəm. Yufqa ürəklidir, haldan anlayandı, dərdə yanandı. Amma çox-çox təəssüf elədim. Bu yaxınlarda eşitdim, 2-3 gün öncəki avtomobil qəzasına düşüb, yəni qəza keçirib. Çox keçmiş olsun, şükürlər olsun ki, özü yaxşıdır. Bugün gələcək bizdə danışacaq. Günel Ələkbərovanı gözləyirik. Sən oradan niyə çayla gəlsin? Görürsən, bizdə xidməti görürsən sən. Ay Allah. Bu qulluğu görürsən. Bəxt deyirəm, çay verərsən. Çay verərsən. Limonlu çaydı o. Dünyaya səs salan trend oldu Azərbaycandan da, bilirsiniz də. Dünyanın hər yerində o trend halına çevrildi. Birazdan mürəbbəmiz də var, mürəbbə də gətiriləcək. Mənim otağımda, soyuducumda mürəbbəm var. Gətirin Şəbnəmə mürəbbəli çay verək. Biz belə ehtə, nə bilim. Buranı əmər xəstələn elədik. Hə, burada da çiyələk, doğrudan da çiyələk bu arada qızdırmanı götürür, istiliyi götürür. Möhtəşəm kollektiv, fərqli repertuar, bənzərsiz təqdimat Azərbaycan kino musiqiləri yeni aranjmanda təqdim olunacaq. Tələsin, bu yalnız bir gün olacaq. Bu şansınızı qaçırmayın. 24 fevral saat 19:00-da Bakı Musiqi Akademiyası nəzdində Opera Studiyasının konsert salonunda Art East Media Group şirkətinin təşkilatçılığı ilə Azərbaycan Film Kinostudiyasının və Dövlət Film Fondunun dəstəyi ilə Avangard Kamera Orkestrinin kino konsert vokal instrumental multimedia şousuna sizi dəvət edirik. Biletləri şəhərimizin kassalarından və iTicket.az saytından əldə edə bilərsiniz. Konsertin informasiya dəstəyi Xəzər Media Mərkəzidir, Araz FM və Xəzər FM radioları. Əlaqə nömrələrini də xatırlatmaq istəyirəm. 051-567-36-39, 099-366-36-39. Bu konsert çox özəl bir konsert olacaq, vurguladığım kimi Azərbaycan kinolarına yazılmış mahnılar. Fərqli aranjumanda, fərqli tərzdə təqdim olunacaq. Çox müasir üslubda və rəqslər, performanslar, tam-tamına o geyimlər, geyim tərzləri o qədər mükəmməl hazırlanır ki, inşallah gedərsiniz fevral ayının 24-də yalnız bircə gün. Özünüz üçün ayrın, istirahat edin, gedin, dincəlin və zövq alın. Təşəkkür edirik dostlarımıza və bol uğur arzuluyuruq. Hə, Şəbnəm, sən içdin çayın özünə gəldin mi? Hay canım, əlin. Bir dənə bir şey deyim, adaşımız var, Vüsalə xanım var, onun anası piyanoçudur, onun anası Bəsti xanımın 65 yaşı tamam olur. Nə gözəl. Demişdi, deyərsiz təbrik edin, təbrik edirik Bəsti ananı. Mama!
Sizə uzun ömür can sağlığı arzuluyoruq. Vüsalə elə qızımızın adından. Mən sizi təbrik edirəm. Müsahilənin səsi gəlməsə də adaşının səsi gəlsin. Sizi təbrik edirəm. Allah sizə can sağlığı versin. Bu yaşda, bu vaxtda sizin üçün çox gözəl uğurlu nəyisə olacaq. Mətbəximizdə ləvazimatlarımız durmadı. Təbrik edirəm bir daha. Mama gətirəyim, lazımdır. Bunu reklam sonrası istifadə edərsən, çünki yumaq lazımdır. Ağ günün, şan günün, mübarəkdir, mübarək. Ağ günün, şan günün, mübarəkdir, mübarək. Hə, başqası varımızdır, onu istifadə edəm. Biz davam eləyək. Şəbnəm, sən Nifanı dinləyəcəyik hal-hazırda, Məhməzim. Buyur, eşidək. Ondan sonra görək, Afşin bəydə nə yeniliklər var. Səni kim sevər, səni kim toxunar, axı kimin cəsarəti var? Sənlə alınmır, sənsiz doğmur, ruhumun əsarəti var. Səni kim sevər, səni kim toxunar, axı kimin cəsarəti var? Sənlə alınmır, sənsiz doğmur, ruhumun əsarəti var. Düşünürdüm her an yanındaydım, her şeyim senden ibaret. Boğazımda zincir, kapındaydım, bundan artık ne sedafet. Düşünürdüm her an yanındaydım, her şeyim senden ibaret. Boğazımda zincir, kapındaydım, bundan artık ne sedafet.
kalbimde yazdı dilber. Vallahi senin yolunda ensemde yazdı dilber. Ay tatlı tatlı dilber, kalbime yattı dilber. Eşkin salıp canıma hamını attı dilber. Eşkin salıp canıma hamını attı dilber. Sevmişem sen beni sevim demişem. Bir güzeli sevmişem sen beni sevim demişem. Arkasından düşerek yolunda tanım vermişem. Arkasından düşerek yolunda tanım vermişem. Aman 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 ayman bu kızların elinden. Alım olup dur yaman bu kızların elinden. Aman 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 ayman bu kızların elinden. Alım olup dur yaman bu kızların elinden. Kara kelpik kara, baktım o güzel yara, baktım o güzel yara. Ben baktım o bakmadı, kalbime vurdu yara, kalbime vurdu yara. Baş kara kelpik kara, baktım o güzel yara, baktım o güzel yara. Ben baktım o bakmadı, kalbime vurdu yara, kalbime vurdu yara. Ceylan sen haralısa, dağların maralısa. Belkemene demişsen Tebriz'in maralısa. Ceylan sen haralısa, dağların maralısa. Belkemene demişsen Bahçın'ın maralısa. Bebi mahnı. Mən dedim bir əzizlərimiz biraz yuxudan dursunlar sonra. Oy, sonra no, elə, bu, elə belə oyatmaq yaxşı idi. Ən əsası sizin o gözəl topladığınız manşapınızı belə papurinizi izlədilər. Bizim də belə rəqslərimiz mütləq ki yata bilməzlər bundan sonra. Bunu görüb yatmaq olar. Çox-çox təşəkkür edirik. Var olan. Bir nəfəsinizi dərin, sonra gələk sizə söhbətə görək nə var, nə yox, nə yeniliklər var. Və Şəbnəm, necə istəyirsiniz? Yaxşıdır mı hər şey? Düzəldim. Özünə gəl. Artıq düzəldim. Yata-yata evdə lap pis olmuşdum. Amma indi yaxşı. Şəbnəm, bu yaxınlarda bir görüntü paylaşmışdın. Yəni, hamımızın həyatında çox özəl anlar, özəl məqamlar olur ki, o anlar bizim üçün doğmadır. Bilmirəm sizdə necədir, amma mən öz hisslərimdən danışmaq istəyirəm ki, hətta ətir qoxusu belə var ki, onu gələndə, o iyi gələndə məni hansısa hadisəyə, keçmişə, həmin ana qədər aparır. Yəni, insan düşüncəsi belədir də, xatırladır onu və özünü oradaymış kimi hiss eləyirsən, o anı yaşayırsan. Belə deyək də, bunu elm araşdırması ilə dejavu da adlandırırlar. Yəni, sanki həmin şeyi eyni yaşayırsanmış kimi. Və mən baxdım,
Dedim, mən də öz vaxtım, o bir də yeni yetmə vaxtlarımı xatırladım və getdim o vaxtlara, bizim də tədbirlər, hazırlıqlar, hər kəsin bir coşkusu var idi. Kimi teatra tələsirdi, kimi mahnı oxumağa, kimi musiqi işinə, kimi instrumental ifaçılığa, kimi başqa bir sənət seçəcəkdi özünə, hamının belə qaça-qaçda olan vaxtları ki, bir həyat yolu cizək özümüzə. Bəli. Sənin də bu gəncliyindən, yeni yetmə, gəncliyindən, indi gəncik, yeni yetməlikdən olan bir fotonu idi və bu şəkil, daha doğrusu video idi və bu görüntü, belə deyək də, qızlarla olan görüntü. Yəni, xatırladın söhbət nədən gedir? Türkan, Zeynəb, neçə illər əvvəl olan görüntü ilə bir nostalji yaşadın. Hətta bu belə... Ay, bax, bax, bundan gedir söhbət. Belə ağlı qaralı etmişsən, lap qədim döhürlərə oxşuyur. Elə bunu belə o vaxt, elə... Belə paylaşmışam. O vaxt da belə paylaşmışam. Mən elə bildim, sən bunu yeni düzəltmişsən. Yox, yox, elə belə idi. Qabağımızda çayımıza bax. Harada gəldi, oturub çay içirdik. Artıq burada. Seni bir gün görməsəm, sesini belə duymasam, nə yapardım bilməm. Nə yapardım bilməm, seni bir gün görməsəm, sesini bilə duymasam, nə yapardım bilməm. Ay, əvvəl 2014-cü ili paylaşmışsan, bəli. Sonra isə amma yeni 2000. Çünki artıq o deyilik, bitdi. Bax, mən... Əslində, o söhbətin üstə gəlmək istəmirdim. Onda biz çox saf idik, nə bilim, başqa. Biz səhər gözümüzü açırdıq, bir-birimizə alo demədən biz gözümüzü, yəni sabahın xeyir deməli idik, bir-birimizi yeyib götürməli idik evdən. Biz və bizim günümüz, yeməyimiz, içməyimiz, hər saatimiz bir idi. Yəni, hamı bilir ki, biz ayrılmaz idik. Ancaq üçünüz, hə? Bəli, üçümüz. Heç kimi yaxına buraxmırdıq özümüzə. Amma bugün çox ev ki, o bitdi yəni. Tamamilə mi bitti? O birliyi qoruya bilmədiniz. Deməli ki, biz yaxşı gəlmirmişik kiməsə və başqa seçimi başqa oldu. Yəni, çox da sevinirəm. Kiməsə deyəndə, bilirəm, Türkanla vəziyyət yaxşıdır. Türkanın əladır. Söhbət Zeynəbdən gedir. Bəli. Mən Zeynəblə biz küsülüydük. İllər əvvəl bilirdim. Bir dəfə nəyəsə olmuşdu aranızda belə bir şey. Hətta yadımdadır ki, mənim digər kanalda, digər layihəmdə danışmışdın. Etiraf etmişdin və barışmaq istədiyini də demişdin. Sonra barışıq da oldu, bu çox xoş oldu. Hər kəs də sevindi. Zeynəb bizlə yaxşı deyilmiş. Sizinlə bərabər sizi istəyən dostlar da doğrudan sevindi. Sevinmişdilər, hamı sevinmişdi. Amma gördüm ki, Zeynəb bizlə yaxşı deyilmiş. Zeynəb nəfəslə daha yaxşı. Yaxşı deyilmiş altında nə gizlənir? Yəni... Xəyanət mi etdi? Yox, yox, elə bir mövzu yoxdur. Yəni, biz ona pozitiv enerji ötürə bilmirmişik, yaxşı gəlmirmişik, ya ağır mı gəlirmişik biz ona. Dedik onu dili ilə ki, siz mənə yaxşı gəlmirmişik. Yox, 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 artıq onun o gözlərindəki o sevinci, o nəfəslə barışandan sonra olan o sevgisini görəndən sonra mən də sevindim. Tək ki, Zeynəb üçün hər şey yaxşı olsun, amma mən artıq istəmirəm. Bir söz deyim, bu qısqaclıqdan irəli gələn bir bağ pozuntusudur. Nə qədər eləsən, ürəyindən çıxarıb ata bilməzsən. İnsan necə bacısını, qardaşını, doğmasını, əzizini, o deyir, ətini yesən də sümüyünü atmırsan. Bax, belə bir deyim var, bu gözəl deyimdir, xoş deyimdir. Sən ona harada görsən də, neynəsən də o ürəyinin bir yeri sızıldayacaq. Zeynəbin, mən heç vaxt pis anını istəmərəm və onun pis bir xəbərini işitmişdim mən günlərlə. Həftələrlə mən özümə gələ bilməmişdim, hətta özüm də həkimə də getmişdim. Psixolojim mən yaxşı deyildim. Bəli, bilirəm. Çünki Zeynəbin o xəbəri məni çox sarsıtmışdı. Sağlığında olan problemlər. Amma Zeynəb və Türkan bizim bugün kimsə Zeynəbin yanında ola bilər, amma bizim o dövrümüzün yerini heç nə verməyəcək. Bunu Zeynəb çox gecə anlayacaq, amma ki, o olmayacaq. Tək xoşbəxt olsun, sevinirəm. Nəfəs də yaxşı qızdır, ona yaxşı enerji ötürürsə. Nəfəsə münasibətin yaxşı deyil? Salam, sağ ol. Salam, sağ ol. Ən gözəl deyil odur. Bildiyim qədəri ilə vəfayla heç münasibətin yoxdur. Küsülüyük biz. Küsülüsünüz. Bəli, danışmaq. Onunla aranızı nə vurub? Bəlkə nəyəsə bir söz çatdırma, söz aparıq, söz gətirmə belə. Yox, nədənsə bunlar, bu insanlar efirə çıxıb nə istədi danışa bilirlərmiş kimi düşünürlər.
və danışmışdılar. Vəfa ilə də mənim, Vəfa xanımla da mənim aramda sadəcə o mövzudur. Bunu da özümüz bilərik. Sənin haqqında nəsə demişdi? Bəli, efirdə. Nə demişdi? Yəni deyiləcək bir sözdür. Mən onu dilimə gətirə bilmərəm. O özü bilir. Artıq yəni bilir ki, nəyə görədir. Amma inşallah ki, yaxşı olar. Mənim düşmənçiliyim yoxdur. Vəfa xanım, mən onu da deyim ki, mən qəza xəbərim olubdur. Hamıdan birinci yığıb məni. Yaxşı, mən gözəl insanların insanların da, yaxşı və pisini deyirəmsə yaxşısını da deyəcəm. Bacım ən gözəl insan da odur. Bəli, bacımın toyu olub hamıdan birinci gəlib. Bunları da deyirəm. Mən onları da itirmirəm, amma səhv hərəkət oldusa ondan qəlbim qırıldı. Sabah barışarıq, barışmarıq, bunu bilmirəm, həyat göstərər. Amma Türkanla elə ikimiz yaxşıyıq. Çünki Zeynəblə də elə salam sağ olun. Yəni o üçlü gördüyünüz o görüntü artıq olmayacaq. O səmimiyyət, o mehribanlıq artıq olmayacaq. Yaşa dolduqca nə vaxtsa insanlar səhvlərini başa düşür. Mən düşünürəm ki, yaxşı olacaq. Yaxşı olmayacaq. Amma bir şey demək istəyirəm. Səbəb təkcə nəfəslə barışmasıdırsa, onların da arasında bir bağ olub. Mən düşünürəm ki, bunu qısqanclıq edib də onların da arasına vurmuş olmayaq. Çünki onlar da bir müddət çox yaxın oldular axı. Zeynəb də ona, daha doğrusu nəfəs də ona o çətin dönəmlərdə dəstək olub, yanında olan dostlardan oldu. Yanlış anlayarsınız məni birdən. Mən və Türkan. Bəlkə deyirəm, yəni qısqanclıq hissinə qapılırsan deyə paylaşmaq istəyirəm. Zeynəbə və nəfəsə zəng eləmişik dəfələrlə. Biz Türkanla barışdırmaq istəmişik. Dəfələrlə. Yəni cəhd etmişik. Onları bəli bir araya gətirmişik. Məclislər olub biz bunları dartmışıq. İkisi də aralı dayanıb bir-birinə. Biz bunu istəmişik ki, barışsınlar. Amma ikisi də bizə bugün belə xoşdur. Bəs kim barışdırdı onları? Deyəsən, özləri barışdılar. Mən mövzunun tam dərinə girmədim. Və sonra bir məkandaydıq. Yan-yana kabinetlərdəydik. Bizim yanımızda çox insanlar var idi. Onların, Zeynəbin, nəfəsi qoyuram qırağa, Zeynəbin salam verməməyi, keçib kabinetə bizlə salamlaşmamağı, o artıq məndə bitiş nöqtəsi idi. Ha, orada ola-ola bilirdi siz, burada siz gəlmədi. Bəli, bəli. Ona görə də, yəni, dəyişmək lazım deyil. Burada biraz incimeyə haqqım var düşünürəm. Haqqım var da yəni. Çünki bizim yanımızda çox insanlar var. Bir də onu dinləyərik. Mən düşünürəm, insanların haqqına girməyək. Mən ən qorxduğum şeydir. Heç vaxt girmərəm. Zeynəb xoşbəxtsə, Zeynəbin o görüntülərdə gözündəki sevinci, bugün Zeynəbin enerjisi mükəmməldirsə, işləri uğurludursa, mən ona sevinərəm. Mən gördüm paylaşımlarda o qədər xoşbəxtlər ki, o da nəfəs də. Yəni, insanların bir bağı var da, bir-birlərini çox sadəcə olaraq, biraz dəyişkənlik oldu deyə mən incidim. Belə. Mən özüm çünki rəfiqələrimlə o məni paylaşmamaq qısqancılığını yaşamışam. Çünki bir rəfiqə illərlə, yəni bir oxuduğum, bir yeyib, bir içib, bir yatıb durduğum rəfiqəm özü tanış etdiyi başqa bir rəfiqə, artıq biz üç rəfiqə olmuşduq. Sonradan məni ona qısqandı, başladı ki, mən sizi tanış eləmişəm, niyə siz danışırsınız, niyə siz yaxınsınız belə. Biz də illərlə kişili qaldıq. Məni o yeni yetməliyin, gəncliyin ən belə şıltaq vaxtlarıdır da, o hisslər hər kəsdə olur. Düşünürəm ki, zaman keçdikcə aşılanırıq. Böyüyürük, yıxılıb duranda, dizimizin qanını silib həyata davam eləyəndə, bəzən o qəbərli yollarda, əlimizin qəbəri ilə dırmananda, onda bir-birimizin qəlbini daha yaxşı bilirik. İnşallah hər şey ürəyincə olsun, çünki biləm sən kinli xanım deyilsin. Kinli deyiləm, çox yaxşı qızam deyim də. O görüntülər görəndə gördünüz ki, mən necə kövrəldim ki, yəni o görüntü artıq olmayacaq. Yaxşı, sən biraz hirslisən belə deyirsən, inşallah. Afşin bəy. Bizim dost itirən yaşımız, vaxtımız deyil sözü ilə, kəlməsi ilə sizə müraciət etmək istəyirəm. Sizin dost anlamınız necədir? Ətrafınızda dostlar bol olsun, çox olsun, mən onlarla xoşbəxt olum fikri ilə yaşayırsınız, yoxsa biri olsun və yaxud da heç də olmasın deyə bilərsiniz? Dost təbii ki, hər insanın həyatında olmalıdır məncə. Ancaq insanın baxışları hər yaşda bir tam fərqli bir şey. Doğru, bunu demək istəyirdim. Dəyişir baxışlar. Bir yaş olur, deyirsən, heç kim yanımda olmasın. Yəni, bəzi şeylər görürsən, bəzi yaşlar olur. Həqiqətən ehtiyacım var bir dosta, ondan bir danışmağa, ondan bir ürəyi boşaltmağa. Çox. Ancaq bir şeylər elələ, yəni hər kəsən görürsən bir yerdə bir işlər görür ki, insan hər dəqiqə bir yola dönür və dediyim kimi, insan nə qədər təcrübələn, təcrübəsi çoxalır, nə qədər. Yaşa dolduqca təcrübə çox. Daha baxışı fərqli olur.
Hamıya gözəl dostlar arzulurum. Təbii ki. Ama Allah qismət eləsin. Ama inanmıram da buna. İnanmırsınız? Dostluğa inanmırsınız? Dostluğa inanıram. Yaxşı dost olmağa inanmıram. Aa, ama ben de bu fikirdeyim. Bir dəfə özüm de sonra fikirləşdim ki, insan özü yaxşı olanı öncə yaxşını da tapır. Ama son zamanlar o kadar dediğinizin üstüne gelmişim ki. Bir yere kadar. Yaxşını bildiğim belə gördüm ki, qıskançlıqla qarşılayır her şeyimi. Deməli yoxdur da. Axı deyirlər ey adama, sən yaxşı ol, yaxşılar gəlsin ətrafına. Valla, anam bilir, mənə həmişə deyib ki, kənardan biz valideynlərimiz ən doğru görüb, ən doğru düzgün yol göstərərlərdir. O qədər deyib və mən demişəm ki, yox, mən onu çox istəyirəm və o çox belədir, onun xasiyyəti belədir, heç vaxt ola bilməz. Səhər-səhər işə gələndə də bacımla gəlirəm, o da işə gedir, mən bərabər gəlirik və söz düşüb bir neçə insanlardan danışanda bir nəfər var, deyirəm ki, zamanında, yadında sən də, anam da mənə dediniz ki, o səni istəmir, sadəcə bir bəlli yerə qədər sənin yanındadır. Amma mən qəbul etmirdim, o qədər bağlıydım. O qədər doğma olmuşdu o insan mənim üçün ki, mən fikirləşdim ki, heç vaxt, heç bir halda mənə xəyanət etməz, məni buraxmaz, mənim yanımda buraxmaz deyəndə şükür olsun Allaha, Allah bizi tutsun. Amma mənim yanımda bir yerə qədər gəlib, sən demə o sətir altı özünü tanıdana qədər, özünü tutana qədərdi və gördüm. İndi dedim ki, amma bir şeyi bilirəm, mən bu mənim xasiyyətimə yansıyan ən çox sevdiyim xarakterimdir. Heç vaxt, heç kimin sözü ilə heç kimi silmirəm. Onu görməliyəm, tanımalıyam. Ta o başım daşa dəyməlidir, bilməliyəm ki, o da ondan sonra. Kiminsə sözü ilə kiminsə silməyin heç vaxt, sonra yanılmış olursunuz. Özünüz yaşayın tam sonuna qədər. Onu hiss edin, yavaş-yavaş silin. Və kiminsə də bizdən istifadə etməyinə imkan verməyək. Dostum da, elə şəxsi həyatda da. Bu işdə də. Gəlin belə edək, bu fikri Instagramda paylaşaq, tamaşaçılarımız bizə rəy yazsınlar. Yaxşı dostluğun olduğuna inanırsınızmı? Var mı yaxşı dostluğunuz? Fidan hanı? Yazsın Fidan bizim üçün bunu Instagram səhifəmizdə, İncə Səhər Xəzər səhifəsində. Aşın bəy, birazdan sizə də çox maraqlı sürprizlərimiz var. Elə bilməyin ki, sizin üçün heç nə hazırlamamışıq, mümkün deyil. İncə Səhərdə belə bir şey olsun. Bir qonağım var, nəhayət ki, gəldi, çıxdı. Hə, sən gecikərsən, elə bilirsən ki, mən də səni orada saxlamaram. Gəlib, çox gözəldir və özəl də hazırlaşıb, bizə özəl hazırlaşan qonaqları bir başqa çox sevirəm. Bayaqdan haqqında çox danışmışıq. Gəl çıx, gəl, ay gözəllər gözəli. Günel Ələkbər ama bizə qonaq gəlir, xoş gəlir, səfa gətirir.
Şeydi. Çatladı, partlatmak idi belə. Günahlarımı yuram da mahun. Mahun. Mahun görürüm ki çok heyecanlı. Mele bilirdim. Buradan öldürürüm. Sıxma boğmayı salmışam. Hanı qonaq? Hanı qonaq? İzləyiciləri salamlayıram. Qonaqları salamlayıram. İşlerimden de görmürdüm. Herkesi mühteşem siz uşaqlar. Sen de çok güzelsin. Mən elə bilirdim. Qapının ağzında beni müsale gəstən saxlayın. Bilirdim. Yo, sadece söhbətimizi elə bir məqamı idi ki, oradan o sözü almalıydım Aygün el. Axıra aldım. Ona göre onu orada kəsə bilməzdim. Bu bir peşəkar qayda qanunu idi. Və elə mövzunun üstünə gəldin, çıxdın ki, elə sən də bilirəm sözü söhbətli gəlmişsin. Günel, bu nə hadisələrdir, başına gəlir son zamanlar, nələr yaşanır, iki gün öncə nə oldu? Doğrudan mən özüm birinci bacım evdə mənə dedi ki, xəbərim var, bəs yazıblar ki, Günel Əhbərova avtomobil qəzasına düşüb. İnanın ki, o qədər son vaxtlar belə pis xəbərlər alırıq deyə, ürəyimiz belə səksəkədədir də, belə ürəyim bir anı belə xırt deyə, doğrudan bir pis his yaşadım və dedim ki, Günel yaxşıdır, dedi, deyirlər əzilib, amma avtomobili tam yararsız haldadır. Və sonra araşdırandan sonra artıq komandamız biləndən sonra ki, şükürlər olsun, hər şey yaxşıdır, bir rahatlıq gəldi. Çox-çox pis günlər keçiririk, ilə başlayandan da biz çox dəyərli insanları itirdik, Allah qorusun. Var olanlarımızın canı sağ olsun, dünyasını dəyişənlərə rəhmət dilirik Allah təala. Və belə bir xəbər də yazılmışdı sənin üçün hətta. Olmuşdu, avtomobil qəzası keçirmişdim. Allah təala cəmiyyə sükan arxasında olanları qorusun. Elə olmuşdu, sükan arxasında mən deyildim. Çünki avtomobilim yoxdur, yəni çoxdan satmışam, yoxdur. Taksidə idim. Yox, taksidə idim. Tələsirdim. Sən demirsən ki, tez ol, tez sürün. Yox, yox, yox. Amma bildiyim qədərlə günah sizdə yox, qarşı tərəfdə. Qarşı tərəfdə olub. Hyundai Tucson markalı maşını idi. Gəldi belə, mən tərəfdən belə vurdu. Yəni, çox, nə bilim, şok keçirdim doğrudan da. Yəni, biraz başımda ağrılar oldu. Ayağımın bəzi nahiyələrində göylər oldu. Amma şükürlər olsun. Düşünürəm ki... Şükür, Allah balana bağışlayıb. Allah təala məni, hə, bax, onu düşünürəm. Çünki həmin anda mən özüm fikirlidim də. Yəni, arxada oturmuşdum, təbii ki, taksidəydim. Fikirlidim. Bir növ elə bir giləylənmirdim. Mən sadəcə olaraq elə bil ki, uca az qalmışdı ki, depresiya girim ki, misal üçün də insanlıqda heç kimin həyatında heç nə dörd-dörtlüyü deyil. Təbii ki, ağ-qara zolaqlar hamının həyatında var. Olur da, bu normaldır da. Özü mən Allaha qurban olum, şükür eləməyi bacaran insanam. İstəyir yaxşı günümdə, istəyir pis günümdə. Amma həmin anda nə idisə artıq belə elə bil ki, bezmiş kimi bir növ. Və sonra da düşündüm bu hadisədən sonra. Dedim ki, bu Allah Taala tərəfim. Bir mesajıyım. Mənə bir növ, aysa, mesaj kimidir ki, yəni bax da, yəni. Və düşünürəm ki, doğrudan da o mənə evladım. Allah daha bir tərindən qorusun. Yəni, hə, ona görə. Ona görə də buradan demək istəyirəm elə hər kəsə. Nəyəsə görə bu həyatda nə üzülməyə dəyər, nə kiməsə görə üzülməyə dəyər. Çünki həyat o qədər gözəldir və o qədər qısadır ki, o deyirləri ölüm gözlə qaş arasında, hətta o gözlə qaş arasında olan məsafə belə, yəni ondan da azdır da düşünün. Çünki mən dəfələrlə olub ki, qəzalarla, yəni üz-üzə gəlmişəm, dəfələrlə olub. Nədir bu qəzalarla tez-tez belə üz-üzə gəlməyin? Yox, doğrudan, bunu necə qəbul edirsən? Pajardan çıxmışam, misal üçün. Yanğın olub. Batmaqdır həmçin, nə bilim, Allaha qurban olub. Dənizdə də batmışsan. Hə, elə olub ki, son anda artıq mənə oradan saçımdan belə tutub çıxardıqlar.
Allahım başı belalıdır. Bunu nəyə bağlayırsan? Bax nəyə bağlayırsan? Göz nəzərəmi? Deyib danışanamı? Yoxsa deyirsən? Bu həyatda da olacaqdır. Bax bu həyatda nə varsa, hər bir şey insan üçündür. Tək Allah Taala dərd verməsin, Allah Taala bizlərə faciə yaşatmasın, pis günlər yaşatmasın. Amma biz insanıq, heç bir şeydən sığortalanmamışıq da. Yəni xəstəxanadır, istir nə bilim, həbsxanadır, dənizdə batmaqdır. Yəni hər anın, hər saniyənin bir hökmü var. Bəli, Allah qorusun. Təbii ki, olmaması daha gözəldir. Ən əsası insan özü çox diqqətli olmalıdır hamımız üçün. Və mənim çox sevdiyim və daima da dilimdən əksik olmayan bir sözüm var. Heç vaxt, heç vaxt demə. Çünki kiminsə haqqında, kimsə danışanda belə, bax, bunu elədi, belə oldu. Ağıllı olardı da. Niyə getdi filan işi gördü ki, indi filan iş başına gəlib? Mən kənardan bax, heç vaxt heç kim deyə bilməz ki, mən demişəm ki, əcəb olsun ya, yaxşı oldu. Hə, ağılsız idi, oldu başına gəldi. Heç sevmədiyim qınaqdır bu, qınaq kəlməsidir. Həmişə demişəm ki, heç vaxt heç kimin yerinə qərar vermək, cavab vermək, rəy bildirmək olmaz. Ən böyük günahlardan biridir. Nə bilirsən o anda o nə yaşadı? Nə bilirsən o anda o hansı ağılla, hansı düşüncə ilə qərar verdi? Düzdür, insan mütləq ki, ağıllı olmalıdır, biraz özü, öz həyatına yön verməlidir, ətrafını, oturub durduğun insanları, ümumiyyətlə yaşamını öz nəzarətində saxlaya bilmirsənsə, sən necə bir ağıllı insan olaraq cəmiyyət arasında ola bilərsən? Amma yenə də var hadisələr ki, onlar qaçılmazdır həyatımızda. İnsanlar da var ki, həyatımıza gəlir bilmədən, tanımadan bağlanırıq, hətta sevirik, hətta nə bilim, başımıza çox şeylər gəlir, sonra peşman oluruq. Var, ailə həyatı qururuq, olur ki, tanımadan, bilmədən zaman keçir, sonra tanıyırıq. Hər şey var. İş yerimizdə ola bilər, nə bilim, getdiyimiz bir yolda bir adamla qarşılaşa bilərik ki, başımıza elə bir hadisə gələ bilər. Hətta insanlar var, yaxşılıq etmək istədiyi halda bəlaya düşür. Bu yaxınlarda izlədik, yəni ki, hamı görüb, Türkiyədə bir taksi sürücüsü, hətta bu çox böyük bir xəbər oldu, hər yer paylaşdı, hər kəs paylaşdı ki, İyilik edərək öldü, yaxşılıq edərək insan öldü, bir gənci, bir yeni yetməni yolda soyuqdan xilas etmək üçün avtomobilinə aldı, taksi sürücüsü deyib, hara gedirsən, gəl götürüm səni, qalma bu qarda soyuqda və avtomobilinə oturan kimi arxada oturur, arxadan da silahı çıxarır, iki uşaq atasının başından iki dəfə güllə atır, səssiz silahla, nə bilim, yəni... Özü də deyir ki, bu həyatda heç kimə güvənmək lazım deyilmiş. Özü-özünə deyir yəni. Ona görə də güvənmək olmaz. Çox-çox təəssüf olsun. Yəni, belə hallarla da həyatımızı pisimisliyə apara bilmərik. Yenə də yaxşılığımızdan qalmırıq, yenə də gözəl işlərimizdən qalmırıq. Həyatda güvənməyəndə də zətən mümkün deyil. Təbii ki, yaşamaq olmaz. Buna güvənmə, artıq insan bir növ xoflu olur. Yəni, o da olmur da. Amma ki, indi bu dəqiq elə bir pis, elə bir zamanədə yaşayırıq. Əslində, zamanə pis deyil. İnsanlar zamanədir. Ay Şəbnəm, nə demək istəyirsən? O kimdir, o nə çəkir? Mahur əssamlığın tutub, başa düşmədim. İndi səni studiyadan çıxardacaq. Kamancı çəkir, deyirəm ki, yəni kamancı gəlir bura. İndi səni studiyadan çıxardacaq. O sənə bir mesaj idi, mən sənə sonra deyərəm. Sən kamanca dərsinə getmirsən. Mahu ilə bərabər. Bəli, Mahu ilə bərabər kamanca getmirsən. O sənə işarə eləyir ki, kamanca çalarsan, onu deməkdir. Mənim kamandam belə işləyir, görürsən. Müğənniyə sözü demək üçün oradan rəssamlıq eləyir. Necə çəkmişdi kamancanı? Sən yamancan. Bir kamancada sən ifa edirdi, birində mahubəz, üçüncü kamancı. O da bacım idi. Heç olmasa biriniz tarı olardınız. Günel, mən sən bir yaxşılıq eləyə bilərəm. Ancaq bu dəqiqə əlimdən bu gələ bilər ki, sən növbət mahnını eşidək. Çünki gec gəlmişsən, oxu getsin ay günü. Üzürü sayın doğrudan da, yəni ki... Buyur, buyur, eşidək səni. Payım ben.
olsa, karı senden olsun. Bir yuva kuralım, ikimiz için. Bahçe benden olsa, barı senden olsun. Gelsin sizin de balanızın teşekkür sabah doğum günüdür. Dilek balamızın Allah can sağlığı nəsib eləsin. İnşallah toyuna yığışaq. Çok sağ olun. İnşallah. Amin kızlar. Çok sağ olun. Çok teşekkür ederim. Təbrik edirəm. Amin. Mühtem. Bütün balalarımızı Allah təala qorusun. Ən əsası sağlam olsunlar, sağlam böyüsünlər. Həm sağlıq baxımından, həm ruh baxımından sağlam böyüməkləri çox-çox vacibdir. Çox önəmlidir. Amma bu mahnını mənim də qara qızlarıma hədiyyə eləməyi istəyirəm. Mənim iki redaktorum var. İkisi də özünə məxsus xanım, ikisi də özünə məxsus şirin. Biri Fəridəmdir, buradadır indi, bugün o növbəsi deyil qulağında oturma. Necə gözəl xanımsınız. Hə, bir də mənim Aynurumdur, o bugün qulağımdadır, növbə ilə otururlar. İstədim bu mahnını onlara göndərim. Ay, mənim nazlı dızlı qara qızlarım, elə mən də sizdən seçilmirəm, narahat olmayın. Üç qara bir yerdə oluruq şəkərparə. Məncə belə daha gözəldir. Və biz davam edirik. Burada musiqi alətləri görürsünüz. Mən nəzərə almışam ki, yaxın günlərdə bir musiqi məktəb açım. Avşin tez belə elədi, belə bir vaxtı ki, ay, bir salə nə inirsən. Bacarmaram sizcə, Avşin bəy. İnşallah bacararsın, mən deyim. Mən müdürəlik eləyəcəm, deyib yox. Çağıracaq. Yaxşı da gəl bölgənlərlə, not öyrənəm. Çağıracaq bilməyənlər öyrənsin, bilənlər də dərs desin. Olar. Varsınız mı mənimlə? Biz sizlənik. Çox-çox təşəkkür eləyirəm, var olun. Bax, görsünüz, Şəbnəm doğrudan necə də güvənli, necə də ürəkli qızıymış. Hə, Avşin bəy,
Biz hal-hazırda bir görüntü təqdim edəcəyik. Bu masamız hələ qalsın. Burada bir oyunumuz var. Sizin üçün hazırlamışıq. Çox maraqlı, eğlenceli bir rubrikamız olacaq. Amma görüntü var əlimizdə. O görüntünü istəyirəm təqdim edək. Bəlkə də görənlər görüb, görməyənlərə də bizdən bir göstəri olsun. Baxaq, sonra haqqında danışacaq. Hadi. Ay, necə gözəl görüntüdür. Bu doğrudan çox şirin olur. İnsan artıq böyük yaşa dolandan sonra uşaqlıq görüntülərini görəndə başqa bir hiss verir adama. Neçə yaşınız var o görüntüdə? Mən bax bunu görəndə Allah tamam atalar əgər sağdılar, hamısını salamət eləsin, əgər rəhmətə gedibarı rəhmət eləsin. Mən yadımdadır ki, bunları atam mənim zorla hətta deyirdi ki, yəni mütləq bunları eləməlisən, o zaman bunları oxumalısan. Sənət yolunu o çıxarıb sizi demək. Heç onda klipizat belə heç nə yoxudur da o zaman. Bunlar mənim 11 yaşım olardı və təxminən 27 il bundan əvvəldir bunlar. Və Allah atamına rəhmət eləsin. Mən çox mədyunam ona nə varsa, onun zəhmətləridir çoxlu. Və güc verib bir əllərim, mən ki sənə hər şeyi borcluyam. Sənsiz çox çox gözəl hisslərdir. Valideynlərimizin Allah canını sağ eləsin. Amma həyat yolumuzu çizmədə bizə dəstək olan valideynlərimiz bir başqa cənnətlikdir düşünürəm. Doğrudan da doğru düzgün sənətə yönləndirmə, ailə quranda belə doğru düzgün seçim etmədə dəstək olan, bəzən insanın öz seçimlərinə qarışmadan, biz iki gün öncə belə dostlarla aramızda bir söhbət düşdü, iki gün öncə idi, hə, danışırıq, yəni ailə məsələlərində belə bir nəfər deyir ki, mənim valideynlərim mənə qarışaraqdan, mənim istəmi nəzərə almayaraqdan mənim ailə qurmağımı istədilər. Yəni, zaten də xoşbəxt olmadı, ailə dağıldı. Amma indi yenidən bir cəhd edir ki, ailə qursun və o qədər xoşbəxt hiss edir ki, insan özünü yaş keçir. O gənclik enerjisi yenidən sanki insanın bədəninə hopur. Çünki sevdiyi, doğru düzgün bildiyi seçimi nedir? Öz-özü üçün. Axı, insan bir pərtdir. Tək gəlib, tək gedirik bu dünyadan. Düşünürəm ki, məsləhət edə bilərik hər birimiz valideyni. Heç kim istəməz ki, övladı pis yerə qismət olsun, pis insanla həyat yaşasın, pis yolu getsin, mərdimazara rast gəlsin. Amma bu yolu öncəliklə təqdim etmək üçün əvvəldən doğru düzgün yönləndirmə, tərbiyə verəndə belə doğru düzgün seçimlər etmək üçün yaxşı yolda aparmaq mütləqdir. Bir də bir salı xanım, bu vardı ki, o zaman o tərəflərdəki elə idi. Bu musiqiyaza yaxşı baxış yoxudur. Bəli, bəli, bilirəm. Hətta atalar, analar bəzi icazə verməzdilər. Qadağalarınız var idi, əməli? Qadağalar olandan sonra atalanlar deyərdilər, bu nə işdir? Get, məsəl üçün, ruhanı bir oxumaqlar, hətta oxusan da, əgər Allah eləməsini oxuyasın, oxusan da belə bir şey. Amma o zaman o baxış mənim atamda var idi ki, yəni mənə, düzdür mənim özümdə bir hisslər vardı musiqiyə, yəni bundan yaşayırdım. Bundan anadan olmuşam mən. Amma bunun inkişafına, bu yolun devamına Allaha and olsun. Gecə saat 3-4 görərdi, biraz da çox hissliydi, əsəbliydi mənim atam. Çox qorxardım. Görərdim gecə 3-4-də birdən piyano arxasında mən yuxluyuram. Birdən mənə tərpədərdi ki, nə iş görsən, yəni bu, niyə atırsan işləm bunu, yəni bu. Yəni, bunlar bizi, məncə, çox qabağa aparıb. Bax, onun zəhmi, həm də sizin o musiqiyə sənət olan sevginiz bugün püxtələşdirib sizi ki, bugün sənət aləmində ilə Azərbaycan estradasında da, musiqisində də çox-çox sənət adamların müraciət etdiyi və gözəl bəstələri hazırlayan bir Afşin olub tanındız. Amma mən bir şey bilmək istəyirəm. Yəni, qısıtlı bir dövrdə yaşayırdınız, xüsusilə də təbii ki, cənubda, cənub Azərbaycan hamı bilir ki, orada qadağalarla... Bəlkə inanmayasınız, o akardiyonu görürsünüz, o 2-3 yerə bölünər. Torba deyərik biz.
toya gedəndə ya bir məclisə gedəndə onu 2-3 yerə bölüb torbada aparardılar ki, bir dəqiqə biri baxsa, saxlasa, bunlar toyda qaça-qaça neft boşqaları vardı, neft boşqa. Bunlara düşüblər damdan dama qaçanda. Yəni bir cür musiqini saxlayıblar orada. Bu vəziyyətini saxlayıblar. Amma mən nəyi bilmək istəyirəm? Bax, bəyaz gecələrə Allah rəhmət eləsin Səyyad Əlizadəyə. Çox-çox dəyərli, çox gözəl insanıydı. Hər birimiz bu mahnını onun repertuarında sevmişik. Hamımızın uşaqlıq dövrünün mahnısıdır. Necə baxırdınız, necə bəs öyrənirdiniz belə? Mükəmməl özdə, indi haradasa o ləhcə var bəlkə, amma orada o uşaq vaxtında çox səlis toxumusuz onu bəyaz gecələri. Valla, özüm bəyənmirəm o zaman oxumam üçün. Təbii ki, uşağım onda. Uşaq çundu, axı böyük uşaq çundu da indi. Amma bir də 10 danadır bu kliplər. Siz birini göstərirsiniz, 10 danadır bu. 10 dana müzik videodur. Və birinci albomudur ki, mənim o zaman çıxdı. Və onda belə CD-zat hətta yox idi. Bu şeydə satardılar bizdə bir neçə dana kaset satan vardı. Ancaq orada küçələrdə, ancaq görüntülərdə belə qoyardılar. Hamı görərdi küçədə və baxardım bunu, alardı ki, aparsın evdə buna. Bəlkə videoda ya, bəlkə CD-da taza çıxmışsa, o taza bir şeydir. Amma ən gözəl illərdir, gözəl xatirələrdir. Və mən davam etmək istəyirəm məhz bu oyunumuzla. Aşın bəy, elə sizi dəvət etmək istəyirəm. Gəlin sizinlə başlayaq. Deməli, burada musiqi alətlərini görürsünüz. Və bu musiqi alətlərinin nömrələnmiş vəziyyətdə, siz o tərəfə keçin, siz o tərəfə keçin. Hə, nə yaxşı, gəlib arxadan baxırsan şəkillər. Yox, mən də nömrələr o tarif. Yox, yox. Nömrələnmiş xanalarımız var və bu xanaların arxasında musiqi alətlərinin şəkilləri yapışdırılıb. Siz hansı xananı seçsəz, mən çevirəcəm, hansı alət çıxsa, o alətdə ifa edəcəksiniz. Var mısınız oyunumuza? Bir-iki gördüm hələ, biri açıq baxaq. Nəyi gördünüz? Deyəm, biri arxadan gördüm hələ, biri açıq baxaq. Gördün, onda biri açmıram. Elə şey var. Yaxşı da, siz açıq qonağımızın xətrinə dəyməyək. Allah, indi istəmədiyi ola. Ay, bu mənim də çox sevdiyim musiqi alətidir. Skripka, hal-hazırda var mı bizdə skripka burada? Var. Bacarışsınız? Bir az. İndi mikrofon buna necə olacaq? Hə, ona mikrofon deyəm. Hə, hanı mikrofonumuz? Hə, sizin sinə bağlı mikrofonunuz o çəkir səsi. Ay, sağ ol, Cahid, gəl. Buraya, elə ki, elə bura rahatdır, buradan görünsün. Peraşkin niyə götürübə buraları? Mama, hazırladığından ver qızlara aparım. Yox da. Bunu aparım. Yox da. Şəməz, gecəlik. Biraz aşağı. Biraz aşağı. Necə, yaxçıdırsa. Yox, yaxçıdırsa bir şey o da. Maşallah. Hə, təbii ki, kökdə deyil. Təbii ki, simlərimizdə də problem var. Bax, bunda da. Hə, amma növbəti xananı seçəcəyik. Birini də yoxlayaq. İndi arxadan görməmsən nə isə? Yox, elə onu bir görmüşəm. Yox, mən bilmirəm, bax, siz hansını bacarırsınız. Mənə eləyim mənim üçün. Nəyi? Biraz. Can? Neçə? Dostumuz 6 deyil. 6. Biri 6 deyil, biri 7. 6, 7 tez eləyin. 6. 6. Açdım. Bizim piyanomuz da var. Buyurun, sınayacağım sizi.
Qeybət eləmir. Atalar üçdən deyib, ay Afşin bəy, birini deyəcəyik. Çox bacarıqlıdır Afşin bəy. Bilmədiyimiz tərəflərin bilirik. Nə istəyirsən deyə paxılığını tutur. Yox, niyə, niyə? Hansı olsun? Birinci, ikinci, aşağıdan da üçüncü olsun. 11. Bu? 11. Aa, belə gedirsiniz. Simmetriyanı pozmaq istəmir, dayan görək. 11. Akkordeon. Başqa alət ifa eləsin. Başqa hansı ola bilər? Bir də çox üzü istəyirəm. Olmaz ki. Hə? Qaval ifa edir. Qaval ifa edir, deyir istəyirsiniz. Onda bir boğaz nəsə oxumalısınız bizim üçün. Bax, buyurun, canlı ifamızı eləyin oradan mikrofonumuza. Hə? Bir xalq mahnılarından, bir musiqi ilə qavalla ifa eləyin, əla. Niyə? Əşək, hə, alınacaq, alınacaq. Anacan bağrımı qan eyləmişəm mən, Qızanımı qurban eyləmişəm mən. Anacan bağrımı qan eyləmişəm mən, Qızanımı qurban eyləmişəm mən. Uca paylu yarın eşki yolunda Bir uca paylu yarın eşki yolunda Özcanımı kurban eylemişem ben Özcanımı kurban eylemişem ben Anacan ağrın alım, anacan başına dönüm, kurban olum mən, mən, mən. Mən öz sevgilimə heyran olum, mən, mən. Çox təşəkkür edirik Afşin bəy, maşallah. Zaten akordeonda da bacarırdı Afşin bəy. Ona görə dedik ki, bir başqası olsun, o da qavalı seçdi. Qavalda da çox gözəl alındı. Həm ifa, həmçinin də öz-özünü müşahidə etməsi. Ay Şəbnəm, deyirəm ki, peraşkini də yedin, keyfin yaxşıdır mı, düzəldin mi, xəstəlin keçdi mi? Super, çox qəşək. Demişdim mağı sənə ki, bax, mamanın əllərinə sağlıq. Düzələcəksən burada. Qabı qoyun Afşin bəyə də pay verək. Mən istəyirəm ki, səni dəvət eləyək. Bayaqdan ürəyimdə qalıb ki, o mahunun dediyi kamança görəsən, düşəcək Şəbnəmə. Nə? Mənə düşdü, zurna düşəcək. Mənə zurna düşəcək, bacı. Nə? Horazını bilmək olmaz, gəl yoxlayaq. Aha. Dayan bir, mən özüm bura baxım. Afşin bəy, deməli, birdən başladı. İstəyirəm, elə mən də 12 deyim. Ya da 8 deyim, 12 deyim. Cahit neçə deyim? Valla, o istəyirsən 12 elə. Amma mən deyəsəm 12. 12. Açım, aç. Mənə xətrim 12. Baxım. Dəf, dəf. Dəf kimi dəf. Dəf oldu da, bacarırsan. Mən muğama getmişəm, xanəndəliyi bitirmişəm. Aa, yoxlasın onda, gəl, yoxlayaq. Amma mən kəmançanı da yoxlayacam. Hə, yoxlayaq. Kəmançan, yadından çıxıb kəmança. Gəl, yox, yox, biraz nəyisə eləyə bilərsən məncə, sən istedadlı qızsan. Gəl. Hə, hə, dadar, Ardan, mən deyəcəm də Ardan. Hə. Soyşur elə, soyşur elə.
Qaş kəmanım gəl, gəl, məhəbbətim gəl, gəl, səadətim gəl, gəl, tar kəmanım gəl, gəl, qaş kəmanım gəl, gəl, məhəbbətim gəl, gəl, səadətim gəl, gəl. Sən səsini eşitdim, üç dəfə eşitmədim. Gəl. Bununla. Mən bax. Bax, xanəndəliyi bitirmişəm. Ona görə də müəllimlərimə təşəkkür edirəm. Bu qavalı mənə öyrətdikləri üçün, muğamları öyrətdiklərinə görə Simarə xanım İmanovaya və Qəzənfər müəllimə, Qəzənfər Abbasova çox təşəkkür edirəm. Çox dəyərli sənətkarlarımız. Onların sayəsində bu gün mən buradayam. Var olsunlar. Çox sağ olsunlar. Allah ömür versin. Sən də sağ ol ki, seçimdə unutmursan. Seç. Mən deyirəm seçməmiş bir kamançanı yoxlayaq səndən. Bir yoxla da, çoxdandır bir toxunmursan bu alətə, bunun sehrinə, bunun gözəlliyinə. Maho, sən yadında qalıbsa, sən də gəl. Maho, yadında qalıb sənin. Bir o Mahonu göstərin, biz Maho deyirik, cəmaat da hər dəfə yazır ki, görəsən bu Maho kimdir. Uşaqlar, operatorlarımız, bir Mahonu göstərin. Burada bütün işlərə cahit baxın. Ay, Tura. Sən məsələn, mən buradan maşallah. Göstərin, görüm. Maho, nə gizlənirsən, ay Maho? Maho, bizim mehrimizdir, Mahomuzdur. Bütün işlərə mən baxıram, maşallah. Gəndərim, bilmirəm. Özü bu kökdən düşüb, Maho, xərç eləm gəl. Abi, köklər bilə. Nəlbəkin, bilmirəm. Gəl sən Allah oxu. Sən onu. Elə kitaydım da oxu sən Allah. Əvə görüm o. Gəl, gəl. Gəl, gəl. Hə, qəşəng olur. Gəl. Evdə görüm. Kim gəgə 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 gəmə gəgə. Sən nə olur? Vallahi elə çağır abi. Riya gedib. Ay ama ya. Sən zat yap sənlik de. Valla dəfini götür oxu. Bəncə də. Bəncə də yığ alətləri. Xarab eləmə. Günel sən bacarırsan mı musiqi alətləri də? Ay qız. Mən bülbül adına məktəbimi bitirmişəm. Birili fortepiano şöbəsi. Aha. Amma hal-hazırda dırnaqlarım o qədər uzundur. Bayaqları reklam fasiləsində baxdım. Hə, bildim. Oturmuşsun orada. Belə səslər gəlirdi yəni. Ona görə gələn dəfə inşallah. Yaxşı. Günel. Bilirəm ki, belə hər söhbətə bir özünə məxsus qatqın olur. Bir sözündə dillərə düşdü, başa bəla olur. Amma son zamanlar yenə bu ad məsələsi, səhnədə ad, özünə təxəllüs götürmək məsələləri çox başlayıb qalmaqallı səbəblərlə yenə də gündəmə gəlməyə. Bilirəm ki, bu sənin də bostandan vaz keçməyən söz söhbətlərdən də. Ona görə son zamanlar Günel yenə də odlandı, alovlandı. Bu söhbətə son qoymaq istəyirəm demişdi. Düşünürük ki, bugün tam yeridir, tam məqamıdır. Belə deyək də, ad dəyişməklə insan... Səhnə adı dəyişə bilər, normaldır mən düşünürəm. Amma qıcıq edən tərəfi nədir? Digərlərini küçümsəməmək. Yəni, bu çox önəmli tərəfidir, vacib tərəfidir. Bəs Güneli qıcıqlandıran, Güneli narahat edən, şov biznesə göndərəcəyi mesajların arxasında durmağa vadar edən nə səbəbdir? Bax, ondan bugün danışaq. Əslində, heç bir şey məni narahat etmir, artıq etmir. Niyə? Çünki artıq bizim, belə deyək də, show business göz qabağındadır. Bizim musiqi nə deməkdir? Musiqi bizim mənəvi dəyərlərimizdəndir. Hal-hazırda musiqilərimiz göz qabağındadır. Ümumiyyətlə, musiqi elə bir şeydir ki... Yaxşı mənada göz qabağındadır, pis mənada göz qabağındadır. Yox, bizim Azərbaycan əslində hal-hazırda gündəmdə olan bu musiqi Azərbaycan musiqisi deyil. Hind musiqisidir. Yəni, əksəriyyəti hind musiqisidir və insanlarda qulaq, yəni suluq deyə bir şey var da, bir mahnı əgər sevmədiyin bir mahnı olsun, yəni o mahnı ilk dəfə dinləyəndə deyirsən, vay, bu nə mahnıdır? Amma sən onu 3 gün, 4 gün dalbadal, artıq sən öyrəşsən, bir də baxırsan ki, özünü zümzümə edirsən. Yəni, bizdə indi hal-hazırda musiqimiz çox bərbat bir haldadır. Yəni, bu hind mahnıları sayəsində. İndi belə də ki, özləri bilərdin. Yəni, bu elə bir şeydir ki, artıq bu baş verib də mümkün deyil. Çünki bir-iki nəfər deyil də, bunlar çoxdurlar başa düşsən. İndi biz ona da heç bir şey demirik, özləri bilər. Amma artıq elə insanlar, musiqi sabahları olmayan insanlar çıxıb da musiqi dəyərlərindən və yaxud da sənətkarları da müzakirə eləyəndə, onların yaradıcılığını müzakirə eləyəndə musiqi sabahları olmayan kəslər çıxıb da
məsəlim üçün də elə Eliza Seyidcahanı deyəcəm, çıxıb da o cür müğənni, bəstəkar, illərin bəstəkarı, pedagog, konservatoriya məzunu, onu çıxıb, onun yaradıcılığını müzakirə eləmək, bu artıq bir sinə deməkdir, doğrudan sözün əsl mənasında faciədir. Yenə deyirəm ki, yaxşı savadlı aparıcılarından uzaq, o da yenə gəlir durur verilişdə aparıcıların üzərində. Çünki aparıcı öz bilməlidir. Gələn qonağına uyğunsa, gələn qonağı əgər onun musiqi savadı yoxdursa, o artıq, nə bilim, əməkdar artisti müzakirə qoya bilməz. İnsanlar var ki, onlara müzakirə verə bilməz. Səncə o gündəmdədir, yoxsa və o da, o da öz, üzr istəyirəm də, palatka toyları ilə müzakirə edir ki, yox, yox, o mən olduğu məclislərdə olmur, deməli o ümumiyyətlə yoxdur. Yəni ona görə bu düzgün bir şey deyil. Müqayisə etmək olmaz, bəli. Elə buradan bir dəfəli son qoydum, amma sən onlarla özü bir tutma. Bizim o qədər sabahda aparıcılarımız var, onlar yəni bunun məktəbini keçiblər. Sən də onlardan bir incə sənət bitirmişsən. Sən illərdir, illərdir. Mən 2003-cü ildən müğənniyə və illərdir sən, elə qonşu kanallarda aparıcısan, hamı səni tanır. Sən onlardan özü qiyasləmə, sadəcə olaraq bir müğənniyə kimi, mən 2003-cü ildən profesional səhnədən və mən dəfələrlə Azərbaycanı təmsil eləmişəm. Bunu, yəni bunu sözünü deyən aparıcılar bilir ki, zamanında Fəxriyə xanım Xələfova buradan salamlayıram ki, bütün yarışmalara gedəndə mənə dəstək olub öz gözəl libasları ilə bizim yəni sevimli Allah məkanını cənnət eləsin. İlhami xanım Quliyeva dəstək olub, Aygün Kazımova dəfələrlə Azərbaycanı təmsil edən birəm. İndi ola bilər. Mən yenə deyirəm, bizim sənət 3 kateqoriyaya bölünür. Bir A kateqoriya, bir də ki, əlifan, ən son kateqoriyası, bir də ortada, mənim kimi. Ürəyi istəyəndə efirə çıxır, ürəyi istəyəndə çıxmır. Bugün Güneli, mən zaten Güneli Səidə Sultanı və digər müğənnilərə baxa-baxa, biz demişik, o vaxt Günelin çatlasınlar çıxanda biz efirdə baxırıq, deyirdik, ay Allah, nə qəşəy, nə gözəl oxuyur. Yəni, bugün pişik Günel olaraq tanınırdı. Bugün Günel geri çəkilə bilər. O da bir klipindən olan görüntüyə görə, zamanında çalçağır verilişində ona ilin statusu verirdilər müğənnilərə, sərəf adamlarına. O vaxtı Günellər daha çox uydu. Bugün Günel yoxdur deyə bir söz ola bilməz. Günel geri çəkilə bilər, ailəsi ilə bağlı, evladının başlığı qarşı. Hərkəsin seçimi var. Amma yoxdur deyə bir söz olmamalıdır. Bu ayıbdır. Ən əsası insanın tərbiyəsi ona yol verməməlidir. Mən heç kimi burada aşağılamıram, pisləmirəm. Halbuki Şəbnəm neçə illər də oxurda, hətta biz Şəbnəmdən elə mən aləyatı qurmamışdım da 12 il, 13 il bundan əvvəl rayonlara dövlət tədbirlərinə bərabər gedirdik. Rəhmətli İlhamə xanım Quliyeva. Bildiyim qədərilə nəfəs deyib, səhv eləyərəm birdən, çox üzr istəyirəm, nəfəs deyib, şəkilə baxıb deyib ki. Halbuki mən o qızı hər zaman müdafiə eləmişəm. Çünki biz müğənnilərdə, misal, çıxırlar ki, mən demişəm ki, Allah Teala hər kəsin ruhusunu verir. O güclə kiməsə demir ki, mənə çağır məclisə pul verir. Onu da indi sevənləri var, o başqa. Amma sən çıxasan, kiməsə dil uzadasan, o var idi, yox idi, yenə deyirəm. Bunlar hamı gəlir durur savadsız aparıcıların, savadsızlığın başında. Ki, sən ümumiyyətlə musiqi savadı olmayan 2-3 gündür kimlərisə hesabına tanınan adamı dəvət edirsən, illərdir bu sənətdə olan insanın əziyyətini yerə vurursan. Bu nə dərəcədə düzgün? O da deyir, yoxdur belə bir şey. Olmaz, heç kimi heç kimi aşağılaya bilməz. Hər ən öz cığırı var. Hər ən öz cığırı ilə gedir. Zətən Allah Teala hər kəsin ruzusunu verir, versin. Bugünkü gündə mən oxumasam da, mənim Allah Teala ruzumu başqa yerdən verir. Elə məclislər də olur ki, misal ki, gedirəm, çox şükür pulumu qazanıram. Zaman olub ki, Güneli məclisə dəvət eləmək üçün sıraya düzülürdülər. Bunu mənim köməkçim də şahiddir. Hər kəs hamı bilir ki, o vaxtı Günel əl çatmaz idi. Yəni, deyirdilər, ay Allah, bir pişik Günel bizim məclisimizə gələrdi. Yəni, bugün onun o əziyyətlərini, o yaşadıqlarını yerə vurmaq olmaz. Yox, təbii ki. Günel yaxşı insandır. Gözəl tərəfi əslində odur ki, insanlar var ki, sənətdə olub və söz deməyə haqqı olan, bayaq Günelin dediyi kimi, və yaxud da ki, çağırırsan, onlar özləri tanıma aşamasındadılar, belə deyirlər. Onlara uyğun, onların kateqoriyalarına, eyni yaşıqlarını, eyni zamanda başlayan, məsələn,
siz belə deyək də bugün kimlərinsə CEO-su yüksək ola bilər. Sosial şəbəkədən mi deyim, YouTube-dan mı deyim filan. Bunlardan CEO-ları yüksək ola bilər. Amma kimsə kimdən sənə aşağıdır. Bəzən, yox, bəzən efir bizi tamaşaçı qınayır ki, məsələn, çağırdınız filan kəsi efirə. Amma siz tamaşaçı da, məsələ, o müğənnilər, o dostlarımız bizə qonaq gələndə də baxırsınız, sevirsiniz və dəfələrlə yazırsınız. Təbii ki, sizin istəyiniz üçün, sizin zövqünüzə uyğun olsun deyə, xoş olsun deyə edirik. Mən indiyə qədər, artıq 23-cü ilə keçir ki, peşəkar aparıcı olaraq çalışıram və indiyə qədər heç bir müğənni, heç bir sənət adamı, heç bir qonağım deyə bilməz ki, mən getdim Müsalənin verişində filan təhqirlə qarşılaşdım, filan cür xətrimə dəydilər, mənim sənətimi aşağıladılar, mümkünatı yoxdur. Çünki o sözün arxasındayam ki, kimə nə sual verəcəksənsə onu bilməlisən. Hə, biraz reyting üzərindən getmək olar, biraz qalmaqal yaratmaq üçün etmək olar bəlkə də ki, bunu edirlər digər həmkarlarımız, hər kəsə hörmətlə yanaşırıq. Amma mən nəyi vurgulamaq istəyirəm, Günel? Yəni, zəng var, telefon var, sosial şəbəkə var, bir-birinə eşidirlər, izləyirlər, onsa deyilər. Nəyi? Deməsinlər ki, bunlar filan veriliş dalcan danışdı və yaxud da Günel gəldi orada dalcan danışdı deyə. Mən əsla və əsla buna razı olan biri deyiləm. Bax, elə verilişlər var ki, mən şəxsən özümə qadığa qoymuşam. Ümumiyyətlə, mən getmirəm. Bax, gördünüz ki, mən tamaşaçılar kimi verir. O, dün əllərdə İsa Şükürovun verilişindədim, elə sən verilişin barəsində danışdım. Dedim ki, yəni, 6-7 veriliş var ki, misal üçün biri Tarix Əliyevində, sənin verilişində, İsa, yəni, onlar mənim dostlarımdır, mən gəlim. Çünki bilirəm ki, onlar mənim sənətimi, necə deyim, yerə vurmazlar. Amma elə veriliş var ki, sən oraya getmək istəmirsən. Çünki özü orada görmürsən. Çünki sən savada olmayan bir aparıcı, sən nə sual verəcək ki, mən ondan qıcıqlanacağım, əsəbləşəcəm, ondan sonra getmirəm. Deyə, niyə görə getməliyəm ki? Elə o zamanı uşağıma keçirdərəm, yaxud uşağımla keçirdərəm, üzr istəyirəm böylərindən. Özümə, mən niyə görə gedim, əsəb keçirdim? Və sən evdə oturduğun halda qıcıq alırsan. Kimlərsə sənin əziyyətini yerə vurur. Halbuki o aparıcı özü bilirdi ki, mən Azərbaycanı dəfələrlə təmsil eləmişəm, onun verilişinin elə baş prodüsoru, hər hamı göz qabağındadır. İndi onlarla mənim münasibətlərim yoxdur. Onlar bir neçə müğənniləri çağırırlar mənim şəkillərimlə, məni aşağılır. Yəni, elə şey yoxdur da. Yəni, buna heç kimə yol vermərəm. Yox, seçimlər azaddır, sən də azad müğənnisən, hara istəyirsən, gedirsən. Amma misalə, bir söz də deyəcəm, sonuncu bir şey də deyəcəm. Bununla da artıq istəyirəm bu söhbət bağlansın. Bilirsən necədir? Canım, əslində deyirlər ki, niyə cavab verirsən? Onlar sənin levelında deyil. Amma hər kəsdən artıq anlayacağı dildə danışmağa məcbur eləyirlər. Çünki sustuqca yenə də elə üst-üstə gəl. Elə deyilə, hər kəsə həddini bildirməlisən. Bugünkü gündə yenə deyirəm, Allah-u Teala hər kəsin yolunu açıq eləsin. Amma biz də kimlərisə səhnədə görüb gəlmişik. Amma biz onlara qarşı saygısızlıq eləməmişik. Hər zaman bariyer olub aramızda. Hər zaman hörmət, izzət olub. İndi mən 2-3 günə bir məsəl var. Ağac bar verdikcə başına aşağı dikər. O, 3 bar verən ağac zat da deyil. Yəni, o sadəcə olaraq bir anlıq qığılcım da olur. Elə o qədər olub ki, o qığılcımlar kimlərinsə sayəsində. Yəni, olmaz. Yəni, nəsə bir ağır nəsə eşitmək istəmirsənsə, kiməsə də ağır nəsə deməli deyilsən ki, eşitməyəsən. Yox, gözəl bir söz var, deyir, döymə taxta qapımı, döyməyim dəmir qapını. Amma mən düşünürəm ki, hər iki tərəflə danışsanız, bəlkə də üzrə gəlsəz, bəlkə də görüşsəz, bir anlaşılmazlıq əsnasında yaranmış söhbətdən nəticə çıxararaq, hər şeyi yoluna qoyacaqsınız. Çünki sən ürəyinə bələdik, bəlkə sən gəlmədən dedik ki, yufqa ürəklidir, doğrudan. Çox həlim birisə. Müdafiə eləmişəm, yəni hər zamanda müdafiə eləmişəm. Hətta Şəbnəm özü də bilir, elə məclis olub ki, misal üçün, bir-iki dəfə olub ki, hətta bərabər məclisdə də olmuşuqa, baxmayaraq ki, yəni yenə mən deyirəm, mən Şəbnəm Sabahattin müğənnidir, o mənim tərif elədiyi üçün demirəm, çünki elə 13 il, 12 il bundan öncə biz dövlət tədbirlərinə bərabər getmişik, İlhamə xanım, Quliyeva ilə falan. Yəni, bərabər getmişik. Uşaq yaşlarından sadəcə bir zaman dost olduğu, yanında olduğu insanın onun haqqında belə danışmağı ona ağır gəlir. Yox, mən o qızdan dost olmuyum. Yox, zaru deyirəm. Bəlkə daha çox səmimiyyətdən irəli gəlir. Biz bəzi insanları həyatımıza buraxıb çox səmimiyyət yaradırıq. Amma yenə də sonuncu dəfə deyirəm ki, beynimi xarab eləmə. Valla, elə sənin haqqında açıqlamalar eləyərəm ki, ümumiyyətlə daha veriliş apara bilməzsən. Yəni, ümumiyyətlə, ona görə beynimi xarab eləmə. Gəl, oxu, mən düşünürəm ki, danışsaz, nəfəslə də, zaurla da aranızdakı buzlar əriyəcək. Əslində ki, o qızı qınamıram, mən o aparıcı inandım mənimişim, o mənim qabağıma çıxmaz. Bir vaxt dost olmuşsunuz, düzələcək yenə, sən indi mahnını oxu, biz o su sərpək o qalma qalın üzərinə. Siz təzə verin şapa, artıq özü.
Keçdi günler, keçdi aylar, hətta illər, bil ki sənin yerin dolmadı. Mən sayırdım hər zaman, olacaqsan yanımda, tutacaqsan titrəyən əllərimi. Sən demə bu xəyalmış, yalanda bu sevdaymış, görmədin bu ağlayan gözlərimi. Bizdəyə bir söz qalmadı, bizdən əsər yoxdur indi. Sevmedi, sen öldürdün, beni seven çoktur indi. Bizde bir söz kalmadı, bizden eser yoktur indi. Sen sevmedi, sen öldürdün, beni seven çoktur indi. Görüş kinosunda axırda qovuşdururları gəncləri. Kənardan Münəvvər xala baxır deyir. Nə bilim, deyirlər məhəbbət xariqələr yaradır. Bəlkə də belədir. İndi nə gözəl görüntüydü bu. Allah sizi mehriban eləsin. Amin, mən də arxada onu deyirdim ki, nə gözəl görüntü. Günel dostluqda ümumiyyətlə mərt bir xanımdır. Çox-çox maşın şovunun vaxtlarından görürük, bilirik ki, dostların hər zaman tərəfini tutanı həmçə deyir ki, düz danışdığıma görə dilim başıma bəladır. Ona görə mənə çox sevmirlər ki, mən düzün deyirəm. Bir gözəl görüntü var ki, Salih xanım, elə bir gözəl görüntüdür. Ancaq onu izləyə bilərik. Olar baxaq. Kimdəndir? Baxaq. Qızım, sənsiz olmasın bir günü. Əzablarla dolarını, sənsən mənim ətirli gülüm. Qızım, yeryüzündə gözəllər çox, sənə bənzər bir gözəl yox, bir mələk yox. Qızım, qurban olaram səsinə, qulaq asın nəfəsinə.
nefesine sil gözünü ay yüzünü. Çok teşekkür ederim. Amin. Çok çok teşekkür ederim. Var olun. Çok sağ olun. Onun için çektiğiniz zahmet o kadar güzeldi. O ruzunuz Allah Teala o kadar ruzu versin ki o dilek bağlamız inşallah ki o emeğin sayesinde hoşbaxt hoşbaxt günler görsün. İnşallah. Allah kismet eləsin. Bütün balalara Allah can sağlığı. Amin. Amin. Dileklerine çatsın inşallah. Allah bütün balaları korusun. Günel, sen de evladını, Şebnem sen de evladını. Afşin'in var evladları. Neçə evladın var? Neçə evladın var Afşin? 4-5 daha var da. Ey yaxşı. Hamımızın, hamımızın. Onun için etdiyim her şeyi, çektiğim her əziyyət, her zähmet halal, halal, halal hoş olsun. Məni hayata bağlayan, həmişə demişim, iki varlıq var. Biri anamdır, biri kızımdır. Allah bütün balaları korusun. Diləyim, səni çok sevirəm. Hoşbəxt ol, çok hoşbəxt ol. Sağlam ol. Gözəl insan ol, layiqli insan ol. Ən əsası insan olmağı, bacarmaq hər şeydən vacib düşünürəm. Ən böyük sənətdir. İnsan ola bilməyi bacarmaq. Çox sevirəm səni, nə yaxşı varım. Afşinin ifasıyla, hə. Çünki mama elə onun ana yarısıdır. Yanı gələcək o gün, yüreğimə səs verəsən. Baxa baxa gözlərimə, eşki mənə fəs verəsən. Görəsən o gün gələcək, sən adımı səsləyəsən. Mən də sənə qurban olam, sən də mənə can deyəsən. Ona deyin ki, bir nəfər var, iki divanəsidir. Yüreğinin paresidir, gözün açsın. Ona deyin ki, bir nəfər var, iki səbri qutarıb. Ama senden utanıp sözünü açsın. Ona deyin ki bir nefer vardı ki divanesidi. Yüreğinin panesidi gözün açsın. Ona deyin ki bir nefer vardı ki sabrı kurtarıp. Ama senden utanıp sözünü açsın. Darxan bir nəfər səni görəndən mənə nə gecə var nə səhər bu gecə nəfəs nəfəs yaşayıram mən səni elə bir yüz ildir ki tanıyıram mən səni gecə qaranlıq şəhər və darxan bir nəfər səni görəndən mənə nə gecə var, nə səhər bu gecə nəfəs, nəfəs yaşayıram mən səni elə bil yüz yıldır ki tanıyıram mən səni ona deyin ki, bir nəfər vardı ki divanəsidir ürəyinin parəsidir gözün açsın Ona deyin ki bir nəfər vardı ki səbri qutarıb Amma səndən utanıb sözünü açsın Ona deyin ki bir nəfər vardı ki divanəsidir Ürəyinin panəsidir gözün açsın Ona deyin ki bir nəfər vardı ki səbri qutarıb Amma
Acaba senden utanıp sözünü açsın mı?